8 martla bağlı açığı biz neçə illərdir ki, Sovet dövründə daha təntənə ilə qeyd edirdik 8 martı. İndi biraz kreativləşib, yəni 8 martda. İl boyu hazırlaşırıq ki, həqiqətən də 8 martda müxtəlif hədiyyələri, yəni biraz kreativ olsun da hədiyyələr. Əvvəllər tort idi, gül idi, artıq hamı dietadadır, tort da verə bilmirik. Güllər də maddi imkana görə, güllər də biraz azalıb, güllərin sayı. Ona görə kreativ hədiyyələr seçməyə çalışırıq və bir məsələ də var. Mən deyim, sabah eşitmişəm ki, bizim Azərbaycanda feministlərin bir yürüyüşü də olacaq. Onunla bağlı istəyərdim bir sözlə deyəm. Bizim heç bir etirazımız təbii ki, ola bilməz. Biz də onlarla bir yerdəyik. Amma biz söz soruşmaq istəyirəm. Görürsən, şüarları nə olacaq? Biz onlara heç bir etiraz eləmirik. Amma dünyanın, bilirsiniz də, ən yaxşı incəsənət xadimləri, ən yaxşı aşbazları, ən yaxşı dərziləri, ən yaxşı modelyerləri hamısı kişidir. Bu feminizmi belə mitinglə, əldə plakatla olmur. Əməldə işdə göstərməlidirlər ki, biz həqiqətən də bunları etməyi bacarırıq. Biz sadəcə doğmağı yox, biz doğduğumuz şəxsləri də şəxsiyyət etməyi bacarırıq. Bunu Azərbaycanda göstərməlidirlər. Yoxsa plakatda pomada ilə yazı yazıb çıxmaqla feminist olmaq olmur. Feminist anlayışı bu olmalı deyil mənim fikrimcə. 8 martda verdiyiniz ən kreativ hədiyyə nə olub? 8 martda verdiyim ən kreativ hədiyyə. Düz özüm dedim, kreativ hədiyyələr seçməyə çalışırıq. Amma yəni mənim xarici səyahət məsəl üçün olub, 8 martda vermişim, düz özüm də getmişəm. Bu yolla bir təhər yoluna qoymağa çalışmışıq hədiyyəni. Hansı ölkəyə? Türkiyə. 8 martda verdiyiniz ən kreativ hədiyyə nə olub? Bu il 8 martda mən hədiyyə verə bilməzsəm, mənim babam rəhmətə gedib, mən ona görə rayona gedirəm, yəni tabut ala bilərəm yalnız babama. Başqa da mən hal-hazırda hədiyyə fikirləşəsi bir durumda deyiləm. Rayonda qadın yoxdur. Biz yastayıq, mənim rəhmətə gedənim var bizim. Biz onu fikirləşmirik hal-hazırda. 8 martda verdiyim ən kreativ hədiyyə bilmirəm dəqiqə nə olubsa. Amma belə kreativ hədiyyələr məsləhət verə bilərəm ki, helium şarları ola bilər məsələn ki, hansı ki heç vaxt bir-birlərin cəmiyyətə heç kim vermir. Bir də əsas mişqalardır, onları bol tutmaq lazımdır. Yəni şəhərdə məncə mişqalar çox azdır, yəni məncə hamı mişqa versin bir-birinə. 8 martın tarixi ilə bağlı məlumatınız var? 8 martın tarixi çox insan deyir ki, bəzi dini məsələlərdə deyirlər ki, bəs qadının hicabını açması falan, yəni bu cür məsələlər var. Amma bu belə deyil zənnimcə. Səhv eləmirəmsə, ilin tarixini bilmirəm, amma bir qadınların, belə deyək də, işçi qadınların küçələrdə yürüyüşü ilə bağlı belə bir şey olmalıdır, səhv eləmirəmsə. Əvvəllər çox verirdim hədiyyə, indi üçün almıram, çünki İstəyirəm daha kreativ olsun da, hər dəfə eyni şeylər alasan, nəsə hədiyə eləyəsən, bu ildə heç nə verməyəsən, daha maraqlı olsun. Məncə o daha üstündür o birisilərdən də, yəni maraqlı gəldi insanlara ki, o bu ilmə hədiyə vermədi. Ümumiyyətlə 8 martın tarixi ilə bağlı məlumatınız var? Yox, mənim üçün 8 mart yoxdur, 7-sidir, 7 yarımdır, sonra 9-dur, belə. Kreativ hədiyə. Rənglənmiş qızıl gül. Niyə rənglənmiş? Təbii qızıl gülün süni boyalı qırxıskalanmaz. Belə deyil. 8 martın tarixi ilə bağlı məlumatınız var? Var, bəli. Səhv etmirəmsə, qadınlar azadlığın uğrunda mübarizə apararaq azadlıq əldə etmişlər. Yəni, müstəqillik belə deyil. Mən bir qayda olaraq 8 martda heç vaxt hədiyə almıram. Ümumiyyətlə, 8 mart tarixindən bağlı məlumatınız varmı? 8 mart qadınlar gender bərabərliyi günüdür. Əslində, bayram da demək olmaz. Yəni, bu o deməkdir ki, 8 mart təkcə qadınlar bayramı deyil, qadın günü deyil. Bütün qadın və kişi bərabərliyinə inanan insanların günüdür. Oldu, təşəkkür. O yüzden hədiyə almağı mənas görürüm. Ən kreativ hədiyə. Əslində, olmuyor belə bir hədiyə. Çünki 8 mart artıq 14 fevral sevgililər günü kimi bir şey deyə bilər və sevgilisi olmayan xanımlar təəssüf ki, ancaq quru təbrik alır, təbrik edirəm səni, belə şeylər. Ümumiyyətlə, 8 mart tarixi ilə bağlı məlumatınız varmı? Bəli, 8 martın tarixi əslində bir dirəniş tarixidir. Qadın-kişi hüquqlarının bərabərləşməsi uğrunda verilən bir dirənişdir. Səhv eləmirəmsə, 1857-ci ildə olmalı idi ABŞ-da, New York-da. İşçi, əməkçi xanımlar iş saatlarının azaldılması üçün, daha yaxşı iş şəraiti üçün mübarizə aparırdılar, yürüş keçirdirdilər və zorakılıqla üzləşirdilər. Bu tarix oradan yaranıb.
Əgər vətəndaşlarımız, ölkəmizdəki adamlar bu tarixi bilsəydilər, yəqin ki, bugün mən hədiyə alacaqdım. Kreativ hədiyə yadıma düşmür. Ancaq əsas bu bayramda ailəvi insanlar, qadının çətini bu dünyanın nə çəkirsə, onun lazımdır elə deyək ki, əvəz eləməyə də, yoxlamaq nətər qadın çətinliyi çəkir. Ailədə, çox yerdə də olur da. Əslində onu əsr vaxtında bu bayramı təkib eləyiblər. O gündən sonra prikaz olanda olub istirahat günü kimi keçmişdir. Sabit axınam onun çətinliyi, çünki hamısı, bütün qadınız fabrikdə işləyirdi, çəklərdə, çox şey. Ona görə də dövlət bilirdi, nəyə görə o bayram günü icazə verdi eləməyə. Oy, kreativ, TikTok, Gül həmişə kreativdir. Başqa alma gəlmir. Ümumiyyətlə 8 mart tarixi ilə bağlı məlumatınız varmı? Yox, özəl gündür, yaxşı gündür. Fikirləşirəm ki, əgər əhvalımızı qaldıran bir gündürsə, niyə də olmasın? Ən kreativ hədiyə bugün iş yoldaşlarımız tərəfindən hazırlanan sürpriz. Yəni, bütün otaq bəzədilmişdir şarlarla, belə güllərlə, əlavə şokoladlar, tortlar, yəni qızların ən xoşbəxt olacağı şeylər. Ümumiyyətlə 8 mart tarixi ilə bağlı məlumatınız var? Bəli, Klara Setkin qadınlar uğrunda belə azadlıq yaymışdı, həm belə. 8 martda aldığım mən kreativ hədiyyə, əlbəttə ki, müdiriyyətimin, valideynlərim mənə təbriki və qayğısı. Yəqin ki, hər bir qadının ən gözəl hədiyyəsi onun ailəsinin, iş yerinin və ətrafının qayğısı və sevgisi olar. Ümumiyyətlə, 8 mart tarixi ilə bağlı məlumatınız varmı? 8 mart tarixi ilə bağlı... Əlbəttə ki, məlumat var. Belə deyim, 8 mart tarixi... Yox, təəssüf ki, heç bir məlumatım yoxdur. Mən bunu verməyin. Oldu, təşəkkür. Abi, səni verin.